diğer sahelerinde olduğu kimi sözsüz ki öyle bizim sahada da bütün diğer müdahalelerde olduğu gibi implantasyada sözsüz ağırlaşmalar olabilendir. Yani kaçılmazdır. Yani tibide ağırlaşma kaçılmaz bir haldır. Sadece implantasyada müsbet xüsusiyyət deyərdim ondan ibarətdir ki, bu ağırlaşma çox böyük fəsadlara gətirib çıxarmır. Sözsüz ağırlaşmanı hansı həddə gətirib çıxarmağın da çox böyük rolu var orada. Məsələn, hər hansı bir dişimiz ağrıyanda, mən cərrahiyyədə uzun müddət işləmişəm, orada bizim xəstələr olurdu. Diş ağrısından, diş probleminden, üz şişkinliği, yani üz öyle bir hatta şişirdi ki, yani biz 15 gün hastanede yatızdırmalı olurduk pasiyentleri. Sözsüz bu pasiyentin sehlenkarlığından ileri gelen bir haldı. Bu diş probleminden olurdu. Yani bugüne kimi inandırım sizi implantta hele bir hal olmayıb. Yani deyim hele bir fesadlara getirip çıkarsın ki insan hastanede şəraitində olsun. Ve en büyük ağırlaşmalar implantta, yani implantın sümükte kısa müddət ərzində baş verən ağırlaşma, yəni ilk implantasiya dövrlərində implantın sümüyə tutmaması, sümüklə birləşməməsi və qısa birləşmədiyi halda implant özü sümükdən kənara çıxır. Yəni heç bir fəsad vermədən pasiyent özü hiss edir ki, implant oynayır, laxlayır və artıq tam yerindən tərpənir. Və çox rahatlıqla pinsetlə belə onu yerinə götürmək olar. Bu ağırlaşma faizi isə hal-hazırda son illərdə mində bir düşüb demək olar ki. Çox azdır bu faiz. Digər ağırlaşmalar, yəni müddətlər keçdikcə, illər keçdikcə sözsüz ki, hər hansı qulluq qaydalarının düzgün olunmamasından, konstruksiyanın düzgün seçilməməsindən, yəni müxtəlif səbəblərdən və yaxud da kiçik bir problem yarananda pasiyent həkimə getməməsi səbəbindən implant ətrafında sümük itkisinin yarana bilməsi ola bilir. Bu da, bunlar da artıq bərpa olunur. Bu qaydalar artıq yeni üsullarla bərpa oluna bilir. Kiçik sümük qüsurları, kiçik sümük çəkilmələri çox böyük həddə deyilsə, sümük əvəzedici maddələrlə oranın təmizlənməsi və sümük əvəzedici maddələrlə bərpa olunması aparıla bilir. Və ən pis halda isə implant yerindən çıxarılıb yeni bir implantla əvəz olunur. Bu da uzun illər sonra sözsüz ki, ola bilir. Yəni, başqa deyim, implantda belə ciddi qeyri-adi fəsadlar olmur. Bir də sözsüz əməliyyat zamanı yəni, həkimin təcrübəsizliyindən ola bilən səhvlər olur. Bunlar artıq insanın həkimlər də öz üzərində çalışdıqları üçün bu tipli fəsadlar da deyərdim çox deyil, çox azdır. Təcrübəsizlikdən sözsüz ki, yəni, bir çox fəsadlar ola bilir. Yəni bu sözsüz mütəxəssis həkimlərə müraciət olunduqda, düzgün planlandıqda, hər şey düzgün həyata keçirildikdə belə bir ağırlaşmalar rastlanılmır. Yəni ağırlaşma faizi hər ildən ilə keçdikcə həddindən çox azalır. Məsələn 20 il, 30 il bundan əvvəl görülən, tibbdə görülən ağırlaşmalar ümumi mən danışıram ağırlaşmalarının hal-hazırda bu illərdə onlarla dəfə azalıb.